Değerli vətənlər, hörmətli diktator TV izləyiciləri, Tofiq Yaqublu Qarabağ qazimiz həbsxanada ölüm ayağında xalqa müraciət elədi. Bəlkə də son günlərini yaşayır Tofiq Yaqublu, amma biz ona sahib çıxa bilmədik xalq olaraq. Belə ki, gəlin onun xalqa, öz qızına etdiyi bu son müraciətini xalqa çatdırım. Deməli, Tofiq Yaqublu bugün kızı Nərgiz xanımla telefonla danışıb və bunları deyib: "Balam, mən ölürəm, artıq heç təqətim qalmayır, sümüklərim çox sızıldayır, bilmirəm nə qədər ömrüm qalıb, bircə bunu bil ki, mən bu mübarizəmi Rəsulzadəyə itaf edirəm, demokratiya uğrunda mübarizə aparan Belarus xalqına da öz dəstəyimi bu yolla bildirirəm, hakimiyyət tez bir zamanda qərar verməlidir. Ya mənim azadlığıma qovuşdurmalıdır, ya da mən sudan belə imtina eləyib ölümümün tez gəlməsini gözləyəcəm." Görürsünüz dəyərlənmədə. Və aldığımız məlumata görə dostlar, bu 15 günlük azlıq nəticəsində Tofiq bəy hətta öz yumruğunu belə sıxa bilmir, tək başına ayağı üstə qalxa bilmir, yəni çox pis bir vəziyyətdədir. Biz dərhal lider axtaran Azərbaycan xalqı dərhal Tofiq Yaqubluya görə ölkədə təcili olaraq üsyan baş verməlidir. Bu son dəqiqə, bu not faldı, bu təcili xəbərdir, bu artıq həyəcan təbilidir Azərbaycan xalqı üçün. Tofiq Yaqublu ölüm ayağındadır, dəyərli Azərbaycan xalqı. Dərhal üsyana qalxmaq lazımdır bizim Qarabağ qazimiz. Öz canından bir parça, vətəni uğrunda, bayraq uğrunda canından bir parça itirmiş Tofiq bəy bugün həbsxanada. Bilmirsən, ermənilərə qarşı mübarizə aparsın, yoxsa bu şərəfsiz erməni hakimiyyətinə qarşı mübarizə aparsın. Dərhal hər birimiz üsyana qalxmalıyıq. Tofiq bəy ölüm ayağında, dəyərli vətənlər. Bunu dərk eləyin, bunu bir az ciddiyə alın, nə olar? Dərhal Tofiq bəyə görə üsyana qalxın. Azərbaycan xalqı etiraz eləyin. Susma Tofiq bəyə. Azadlıq tələb elə. İlham Əliyev bütün ləqətli, şərəfli insanlarımızı hamısını bir-bir tutdu, bastı içəri. Azərbaycanı həbsxanaya çevirib İlham Əliyev. Ayağa qalxa Azərbaycan, təcili qaydada.